hafta mənim mətbəximdə bir-birindən ləzzətli 4 çeşit yemək reseplərini sizlərlə paylaşacağım. İlk olaraq quzu qıymasından hazırlayacağım sulu düşbərə. Zəhmət tələb edən bir yeməkdir, amma həqiqətən də zəhmətə dəyər. Ardından çox ləzzətli alçadan və albalıdan soyuq qəlyanaltısı olan döyməc olacaq. Sonrasında bol göğərtli isti qəlyanaltısı olan kükü. Mən bol göğərtli sevirəm, ona görə bol göğərtli istifadə eləməkdən çəkinmirəm. Bizim evlərdə hazırlamağa öyrəşdiyimizdən fərqli bir üslubda hazırlayacağım səbzi plov. Və ən son, çayın yanında Azərbaycanın zamanında xanlığı olan İrəvan bölgəsinə aid olan şirin kəfə. Hə, gəlin yaxın oturun. Düşbərədən başlayıram. Düşbərən hazırlanması üçün ilk növbədə bizə lazım olan ərzaq ət suyudur təbii ki. Ət suyunu biz nədən hazırlayacağıq? Bizim bol göğərtimiz var, bol göğərtinin saplarını mən yığdım. Soğanlar, sarımsaqlar, onların bütün qalıqlarını mən yığdım. Onlardan bir bulyon hazırlayacağım. Və o bulyon həm səbzi aşında istifadə edəcəm, həm də düşbərənin suyunda istifadə edəcəm. Bu dəqiqə mən başlayıram düşbərənin suyunda. Burada hazır 2 dənə qazanım var. Biri aş üçündür, biri də bulyon üçündür. Bulyonun saplarını görürsünüz, suyum soyuqdur, ılıqdır. Qarışdırıram. Bunlar hamısı yuyulub. Sadəcə olaraq mən sapların atılmasını, ümumiyyətlə ərzaqın atılmasının tərəfdarı olmadığım üçün heç bir şey atmamaya çalışıram. Düşbərənin suyunda istifadə edəcəyim ətlər də daha sonra səbzi plovunda istifadə edəcəm. Onun üçün bu ətləri mən səbzi aşı üçün doğrayacağım. Ətlərin böyük-böyük doğramağımın səbəbi ətlər onsuz da suya düşdüyündə yığılacaq. Ona görə mən də böyük ət sevdiyim üçün ətləri böyük-böyük doğrayıram. Peşəkarlar daha gözəl bilir. Biz normalda bütün sapları işlədiyimiz yerlərdə, normalda bütün sapları və soğanın qalıqlarını atmırıq. Niyə görə? Çünki bunlar da faydalı olan şeylərdir. Biz onlardan və ya soğuz düzəldirik, başqa bir yerlərdə, bulyonlarda istifadə edirik. Onun üçün mətbəxtə heç bir şeyin atmamağı sizə tövsiyə edirəm. Bu ətlərimiz bulyonda 3-4 saat bişəcək, ona qədər biz düşbərənin xəmirini hazırlayacağıq və başqa işlərimizi görəcəyik. Düşbərənin xəmirinin hazırlanması üçün bizə yaxlaşıq olaraq 150 qram un lazımdır, bir də ki, 1 stəkan su. Təbii ki, yanınızda biraz da un saxlayın, ta ki, xəmir özünə gələnə qədər bunu yoğurmaq lazımdır, bütün suyu canına çəkənə qədər. Bunu hazırladıqdan sonra kündəni qırağa qoyacağım ki, yavaş-yavaş özünə gəlsin. Suyundan, unundan qorxmayın. Az olduqca, bir az da un və ya su əlavə edə bilərsiniz. Bu xəmir qarışımına təxmini 200 qram un getdi, 1 stəkanda su. Yenə də un yanınızda olsun, yavaş-yavaş yedirin, ta ki bu xəmir bütün unu canına çəkməyənə qədər bunu yoğururuq. Gözəl kündə bir xəmir yoğurduq. Gördüyünüz kimi ələ yapışmayan bir xəmirdir. Biz bunu qoyacaq bir qırağa. O da yavaş-yavaş dinlənənə qədər biz başqa işlərimizi görəcəyik. Biraz unlayıram bunun üzərini. Birazdan mən bunu yoğuracağım. Bir bezlə də mən bunu bağlayayım, təmiz bir bezlə. Burada dursun, gözləsin. Səbzi aşı üçün, səbzi plov üçün daha öncədən sizə dediyim kimi biraz fərqli üslubda hazırlayacağım. Şah plov kimi düşünün. Lavaşdan, düyüdən və səbzi qarışımı onun içində olacaq. Daha sonra onu fırında hazırlayacağıq biz. Onun üçün bizim suyumuz artıq qaynayır, hazırdır. Biz suya biraz duz qarışdıracaq. Daha sonra daha öncədən istifadə elədiyimiz, islatdığımız düyünü orada pişirəcəyik. Ətin bulyonunu hazırlamaq üçün ətin kəfini belə yavaş-yavaş yığırıq. Suyundan qorxmayın, suyu biraz çox olsa, yavaş-yavaş onsuz da suyu çəkiləcək. Ətimizin suyu hazır olur, biz ona qədər səbzi aşının göğərtisini hazırlayaq. Buradan bu dəqiqə elə biri gəlir ki, inanın mənə, bu yaşıl bazarda gəzdiyimizdə oradakı olan o göğərti iyisi olur, yanından keçirsiniz, çox gözəl iyi gəlir. Göy soğan, ıspanaq, türşəng, cəfəri, kişni, şüüd. Bunları biz indi hazırlayacaq, doğrayacaq, böyük-böyük bir qaba yığacaq, daha sonra hazırlamağına keçəcəyik. Bol göğərti olmasından qorxmayın, nədən? Çünki göğərti onsuz da İsti dəyəndən sonra iyicə özünü salacaq və heç bir şey qalmayacaq. Onun üçün mən bol göğərtini sevirəm, ona görə bol göğərti istifadə eləməkdən çəkinmirəm. Bir şey daha deyim sizə.
Bəzi insanlar göğərtinin sapını qoymaqdan biraz çəkinirlər. Mən göğərti sapını sevirəm. Və təbii ki, o sap o qədər sərt deyilsə, siz onları da istifadə edə bilərsiniz. Çünki göğərti saplarını gördüyünüz kimi ən aşağı hissələrini mən su bulyonla, yəni ət bulyonla istifadə elədim. Geri qalanı isə həm şüd və həm səbzi aşına istifadə edəcəm, həm də kükəyə istifadə edəcəm. Mətbəxtdə heç bir şeyi boşa xərcəməyin. Ölçüsünə görə də narahat olmayın. Niyə görə? Çünki hamısı dediyim kimi bişəcəyi və çox incə heç bir şey qalmayacaq yəni. Biraz daha böyük ölçüdə olsa daha gözəl olar. Düyümüzün suyu qaynadı, düyü demək olar ki hazırdır. Aş süzəni qoyaq, düyünü süzək. Düyümüz hazırdır. Bu qabın üzərinə biraz kərə yağı gəzdirək. 2-3 qaşıq kərə yağı bəs eləyək. Bir də təbii ki, zəfəransız olmaz. Bir çimdik zəfəran, bir stəkanın içinə. Burada əvvəlcədən hazırladığım isti su var idi. Bu qədər bəs eləyək. Zəfəranı qoydum isti suya dəmlənsin deyə. Həm ətri, həm qoxusu gözəl-gözəl rəngi çıxsın. Onun üstünü belə bağlayıram. Daha sonra əlavə eləyəcəm düyüyə. Səbzinin göğərtləri də hazırdır. Onları da arxaya qoyuram. Keçirəm kükünün göğərtisinə. Təzə göğərtlərimizi kükü üçün doğramağa başlayıram. Keşni, şüd, cəfəri, ıspanaq. Göğərtlər bol olacaq. İstanbulda yaşayan bilir, burada göğərti tapmaq o qədər çətindir ki, siz də Azərbaycanda göğərtlərin qədrini bilin. Biz görürsünüz, göğərtlərin köklərini belə istifadə edirik. Onun üçün onları istifadə eləməkdə çox böyük fayda var. Həm də ki, təbii ki, israfın önləmini alırıq. Bu da kükü üçün olan göğərtimiz. Yenə də gördüyünüz kimi bol göğərti. Sapını istifadə eləməkdən qorxmayın. Saplar mən özəlliklə çox sevirəm. İstifadə eləməkdən də çəkinmirəm. Siz də çəkinməyin. Və bir şey daha var ki, göğərtinin diri olmasını sevirəm mən. Yəni, təbii ki, hər şey sizə zövqünüzdən, sizdən asılıdır. Yəni, sizin zövqünüzə necədir, ona görə hazırlayın. Mən də göğərtini çox diri xoşladığım üçün bütün istifadə elədiyim göğərti yeməklərində çalışıram göğərtlər diri qalsın. Səbzinin göğərtisini doğradıq, kükünün də göğərtisini doğradıq. Qaldı soğanımız, soğanı indi doğrayacaq uzun-uzun. Aşımız da arxada hazırdır. Zəfəranı da dəmdədir. Zəfəranı birazdan qarışdıracaq, biz hələlik soğanı doğrayaq. Mən bilmirəm necə sizin üçün. Mənim üçün mətbəxə girmək rahatladır insanı. Həm peşəm olduğu üçün, bilmirəm, əvvəlcədən də bu belə idi. Bəlkə ailədən gələn bir şeydir. Mənə daha dəhşət rahatlayır mətbəxə girmək. Onun üçün tez-tez doğramağa çalışmayın. Nə qədər yavaş-yavaş doğrasanız, bəlkə onunla belə sizə dinçlik gələcək, rahatlıq gələcək. Soğanlarımızı boşaldırıq bir boş qaba, bizi qırağda gözləsin. Soğanları da qoyuruq göğərtlərin yanına. Buradan alırıq bizim düyümüzü, artıq dəmlənən zəfəranı. İyi, çox gözəl oldu. Rənginə də baxa bilərsiniz. Yavaş-yavaş bunu qarışdırıram aşımıza. Mən dənlərin, zəfəranın dənlərin aşda olmasını çox sevirəm. Ona görə dənlərlə bir yerdə eləyirəm. Biraz qaldıysa əgər burada, çünki çox dəyərli bir şeydir bu. Biraz da bunu yaxalayaraq belə içinə əlavə edə bilərsiniz. Aşımızı bu cür qarışdırırıq. Onsuz da zəfəranlar içində qarışacaq onun. Biz onu sobaya atacaq. Sobada bişə-bişə zəfəran daha da öz ləzzətini önə çıxardacaq. O ləzzəti, ətri, dadı öndə olacaq. Düyümüz hazırdır. Düyümüz hazır olandan sonra biz şahplov hazırladığımız qayda, daha öncə demişdim ya sizə, fərqli bir qaydada hazırlayacaq səbzi plovunu. Şah plov kimi düşünün, lavaşları alacaq, dizəcək onları qazanın dibinə, daha sonra düyü, səbzi plovun qarışımı hazır olandan sonra göy göyərətli, ətli onu qoyacaq,
düğü koyacağız. Ondan sonra bağlayacağız lavaştan, atacağız sobaya. Sobada onlar bişenden sonra zəfəranın iyi, bütün ətlərin iyi bir-birinə qarışacaq, o ətri, gözəl dadı bir-birinə qarışacaq və çox gözəl bir yeməyə çıxacaq ortaya. Hələlik biz düyünü qoyaq qırağa, gözləsin öz növbəsini. Sıra gəldi döyməcimizə. Döymə üçün bir qab hazırlayırıq. Bir şey demək istəyirəm sizə, siz də bilin, döymə üçün mövsümü olanda albalı istifadə edirsiniz. Mövsümü olmayanda mənim kimi məsələn hələ ki albalı çıxmayıb, satışda yoxdur, amma donmuş hər zaman tapa bilirsiniz. Hər bir marketdə ala bilərsiniz. Donmuşu sizi qorxutmasın. Donun açdıqdan sonra belə bir su çıxır. Mən o suyu süzmürəm, çünki o su özü də ləzzətlidir. O suyu da istifadə edirəm. Burada təxmini 150-200 qrama yaxın albalı var. Albalılarımız su ilə birlikdə bu cür qalır qırağda və alçamızı ora qarışdırırıq, əlavə edirik. Alçanın təbii ki, iç tumunu çıxardırıq. Bu incə işlər insanı bəzən bezdirə bilir, amma kim mətbəxtə zaman keçirməyə sevirsə, bunun üçün bir zevkdir, mən elə fikirləşirəm ki, və bundan həzz, ləzzət alır. Bunun adı döyməç döyməyindən gəlir. Yəni bunları döyə-döyə hazırlayırıq. Bunları bu cür əzə-əzə bütün suyunu çıxardırıq alçanın həvəndəskə ilə. Böyük həvəndəskə varsa daha gözəl olar. Bunların içində 2 dənə sarımsaq, 2 diş sarımsaq da əlavə edirəm. Döyməcimizi döyüb-döyüb bu vəziyyətə gətirdiyi alçaları, albalarımız da orada. Bunların hamısını qarışdırmağın vaxtı artıq gəldi. Döyə-döyə bütün sularını çıxartdıq alçanın da, albalının onsuz da öz suyu var idi. Bir də əzilmişdi, çox da əzmədim mən albalını. Buna indi göyərtimizi də əlavə eləyəcəyik. İri duz əlavə eləyəcəyik. Naxçıvan duzu olsa əl olar. Buna lazım olacaq göyərtlərdən bizdə reyhandır. Bir də yaşıl reyhan, bütün dünyada bazilik olaraq tanınan, bizdə yaşıl reyhan olan, türkçə fəslən olan, buna çox ləzzətli bir dad verəcək. Yenə də zövqə görə mən haradasa bir iki bağ götürdüm, bir bağ yaşıl reyhan, bir bağ qırmızı reyhan. Amma siz yenə də zövqünüzə görə ya çox ya da az qarışdıra bilərsiniz. Yəni əlinizin altında başqa bir şey olmasa, əvəz eləməyə qorxmayın, heç vaxtı çəkinməyin. Çünki sonuçda insan bir şey öyrənmək üçün dəfələrlə bunu sınaqdan keçirdir. Belə möhtəşəm dadlar da bəzən elə sınaqlardan ortaya çıxır. Məsələn, albalının sezonu olduğu zaman albalıdan hazırlayırıq. Bəzən də zoğaldan hazırlanır bu döymək. Bəzi yerlərə görə, bəzi yerlərə görə, bəzi rayonlara görə fərqli-fərqli hazırlanır. Mən göyərtini sevdiyim üçün bol göyərtili elədim. Bir şey də qeyd edeyim ki, mən bunu soyuq yeməyə xoşlayıram. Ona görə mən buna duz əlavə edəndən sonra bunu üstünü bağlayıb soyuducuya qoyacam. Bütün sular bir-birinə qarışsın. Bütün dadlar bir-birinə qarışsın, daha ləzzətli olsun. Ən son buna iri duz vururam. Artıq gözəldir. Biraz gözləyəndən sonra sular, dadlar bir-birinə qarışandan sonra daha da gözəl olacaq. Üstünü bağlayıram və göndərirəm soyuducuya. Bəli, əziz tamaşaçılar, demək olar ki, hər şeyimiz hazırdır. Biz bu dəqiqə keçək vaxt itirmədən kətənin hazırlamasına. Kətinin xəmiri üçün bizə lazım olan ərzaqlar 2 stəkan un, o da təxmini olaraq 200-210 qram un eləyir. Kərə yağı lazımdır, 130 qram. 100 qram qatıq, 1 paket qabartma tozu, 1 paket də toz vanilin. Əsas odur ki, əziz tamaşaçılar, bu kərə yağını mən əvvəlcədən oda temperaturunda biraz yumuşatdım. Görürsünüz, barmaq girəcəyi qədər vəziyyətə gəldi, çıxdı. Mən onunla kərə yağını qarışdıracam. Sizdə evdə belə bir mikser yoxdursa, siz əllə də qarışdıra bilərsiniz. Onun heç bir qorxusu yoxdur. İlk öncə unumuzu əndəririk. Daha sonra kərə yağını, qatığımızı və burada bir paket toz vanilin, bir paket də qabartma tozu var. Bir ədəd də yumurta qırırıq. Qabımızı yerləşdiririk qarışdırıcıya. Yavaş-yavaş başlayırıq qarışdırmağa.
Xəmir orada qarışana qədər mən heç vaxt itirmədən kətənin içini hazırlamağa başlayacağam. Belə bir sizə rahat olan bir qab alın. Yenə də az öncə dediyim kimi 100 qram kərə yağı lazımdır mənə. Siz margarindan da istifadə edə bilərsiniz, heç bir problemi yoxdur. Kərə yağı yenə də oda temperaturunda bu cür yumuşaq vəziyyətə gəlməlidir. Qarışdıra-qarışdıra, yedirdə-yedirdə buradan umac əlavə edirik. Un, kərə yağı, şəkər, tozu, bir də vanilindən bir umac hazırlayıram. Bu umac bizim hazırlayacağımız kətənin içinə gedəcək. Siz sizə rahat olan bir qabda bunları eləyə bilərsiniz. Mənim üçün belə bir qabda qarışdırmaq daha rahatdır. Onun üçün hər kəsin, necə deyərlər, əlinə, zevqinə nə əl verirsən, onu da istifadə edə bilər. Bunu əllə də qarışdıra bilərsiniz əslində, amma mən əllə qarışdırmağı sevmirəm. Niyə görə sevmirəm? Çünki əlin istisi yağı daha da çox əridir. Yağ əriyir və çox da yaxşı alınmır. Yəni belə taxta qaşıq və bir qabla mənim üçün qarışdırmaq daha rahatdır. Unu və şəkəri kərə yağına yaxşıca-yaxşıca yedirdirsiniz. Umacımız artıq hazırdır. Biz xəmirə baxaq, görək xəmirin vəziyyəti nə yerdədir. Xəmirimiz yumuşaq alınıb. Heç bir qorxusu yoxdur bunun. 2 stəkandan biraz çox olsa, yenə də xəmirin ən son vəziyyətini görəcəksiniz. Ona görə qarışdıra bilərsiniz. Bu sizi qorxuzmasın. Xəmirimiz demək olar ki, hazırdır. Görürsünüz, ələ yapışmır, amma yenə də biraz unu azdır. Buna biraz da un əlavə eləyəcək artıq yayanda. Əziz tamaşaçılarımız, bizim xəmirimiz artıq hazır oldu. Biz onu yoğurduq, istədiyimiz vəziyyətə gətirdik, çıxartdıq. Gördüyünüz kimi, barmaq yapışmır, ələ yapışmır. Demək olar ki, xəmirimiz hazırdır. Biz bunu bir qaba qoyacaq, göndərəcək buzdolabına. Soyuducuda o biraz qalacaq. 1-20 dəqiqə orada dinlənəcək. Biz ona qədər baxacaq bulyonumuz və ətimiz nə vəziyyətdədir. Ətlərimiz də tam olaraq hazırdır. Of, o qədər ləzzətli, dadlı hiss olunur ki, o qədər ətri var ki, ləzzətli, dadlı. İnanın ki, istəyərdim ki, o cihaz bu ətri sizə çatdırsın. Bunu buradan süzürük. Gördüyünüz kimi su biraz bulanıqdır. Biz bunu süzəndən sonra ətləri içindən alacaq və gözləyəcək ki, bulyon bu ət suyu dibə çöksün. Hər şeyimiz demək olar ki, hazırdır. Bu da sizə xalis ət suyu. Əzizlərim, bu ət suyundan ziyadə buradakı olan vitamin qarışımı, insana olan faydası inanılmaz çoxdur. Ona görə bunu kəsinlik atmayın. Burada soğan var, cürbəcür göyərtlərin sapları var. Mən bunları bulyonda istifadə elədim. Bütün ləzzətini və vitaminləri aldıqdan sonra artıq bunlar mənə lazım deyil. Ətlərimiz qurumasın deyə buna biraz ət suyu ilavə edirəm. Əlavə edirəm niyə görə? Çünki daha sonra biz səbzi qovurmada da bu ətin suyunu istifadə edəcəyik. Bunu qoyuram bir kənara, burada bizi gözləsin. Bunu da qoyuram bir kənara. Bu yavaş-yavaş dibə çöksün və bizə lazım olan bulyon ət suyu üstə qalsın deyə. Bəli əzizlərim,
Her şeyimiz hazırdı. Et suyumuz da hazır elədik. İndi növbə düşbərədədir. Düşbərənin xəmiri artıq dinləndi. İstədiyim nöqtəyə gəldi, çatdı. Və mən artıq bunları, bu xəmiri açmağa başlayacağım. Düşbərənin xəmirini ince açdıqdan sonra düşbərənin əti bizi soyucuda gözləyir. Soyucudan onu alıb, bunları ince doğrayıb üzərinə dizəcəyik. Daha önce ətimizi hazır eləmişdik. Soyuducudan çıxartdım ətimizi. Burada quzu qıyması var 200 gram, bir de bir baş soğan. Bir de duzu istiyordu tabii ki zövqünüzə görə. Bunları belə xırda-xırda düzürük düşbərələrimizin üstünə. Bilirəm çox ince işdi ama Bakı düşbərəsi oyla sevilir ki, qonaqlar bunları öz qaşığında dənə-dənə gördüyü zaman, bir 12 dənə, 13 dənə, 15 dənə gördüyü zaman başa düşür ki, qonaq üçün əməli başda əlləşiblər. Bunlar hər dəfə eləyəndə, dükəndə, mən uşaqlığımı yadıma salıram. Bizim valideynlər, böyüklərimiz, qadın xeylaqlar hamısı oturardı böyük bir süfrə arxasına və bir ucudan hər kəs bunları yavaş-yavaş söhbət eləyə-eləyə, uzun söhbət eləyə-eləyə bunları bükərdi. Və bu, uşaqlığımızın unudulmaz anlarındandır. Düşbərələrimiz hazırdır, biraz bunları unlayırıq biz ki, bir-birinə yapışmasın. Daha sonra ələyədən geçirəcəyik ki, bütün bu qalıq unlar tökülsün. Bunlar burada quruyana qədər biz ət suyumuzu qoyaq və supumuzu hazırlamağa başlayaq. Artıq zamanı gəldi. Bizim bulyonumuz artıq suyu dibinə çöküb. Bizə lazım olan üst hissəsi tam olaraq bu dibə çökən yerini biz almayacağıq. Düşbələri ərəkdən geçirəcəyik ki, oradakı olan artıq unlar dökülsün. Ət suyumuz hazır olmaq üzərədir artıq. Biz biraz zərdəçal ora qarışdıraq əlavə edəyik. Bir çimdi hardasa. Biraz istiyor, biraz da duz. Elbette ki bunun dadına bakaq. Çok güzel. Düşbələri içine endermeyin vaxtı geldi. Bu artık kaynayır. Bunu hemen karıştırır ki düşbərələr bir-birinə yapışmasın. Düşbərələrimiz artık hazırdır. Mən onun altını aldım biraz istisini. Keşnişlerimizi düşbərənin içine doğrayırıq. Yenə də herkesin zövqünə göre şühüt də doğraya bilərsiniz, keşniş də doğraya bilərsiniz. İnanın ki, mən şühüdün daha çox sevəniyəm. Ama İstanbul'a gələndən sonra bunu öğrendim ki, bazı insanların keşnişe dil olarak alışma problemi var ve keşnişi dad olarak
algılayabilmirler. Onun için bazı insanlar keşniş yemeyebilir. Onlar için de şüt hazırlayabilirsiniz. Keşnişleri de ilave edelim. Bakın rengi necə değişti. Bambaşka bir renk ortaya çıktı. Lezzet olarak da tabii ki. Bizim supumuz artık hazırdı. Biz bunu bir qırağa koyabiliriz. Başlayaq səbzi qovurmanın hazırlamağına. Səbzi qovurma için bir tava aldım. Öz yaşıllığı ve ət için yeterli olan bir tava. Soğanı ilk önce kızartacağım. Bunun için mənə 3 kaşık kereyağı lazımdır. Mən çox vaxt əridilmiş kereyağı istifadə edirim. Çünkü əridilmiş kereyağı daha güzel, daha lezzetli olur. Yani onun bu qaymaq hissəsi yanmır ve o pis dad bırakan o qaymaq hissəsini mən oradan alıb əridilmiş kereyağını daha çok lezzetli görürüm ona göre. Soğanlarımızı ilk önce kızardıram. Burada bir baş doğranmış, uzun uzun doğranmış soğan var. Yine de biraz zerdeçal ilave edeceğim. Zerdeçal ümumiyyətlə çok faydalı bir baharatdır. Ona göre Azerbaycan mətbəxin çok yemeklerinde istifadə olunur. Soğanlarımız artık geçen kızardı. Güzel renk de aldı. Buna biz öldü deyirik. Artık soğanları öldürdük. Ve daha önceden pişirdiğimiz dana eti, 500 gram, yarım kilo miqdarında dana eti, et suyuyla bir yerde buna əlavə edirik. Ve tabii ki sıra göğertide. Göğertleri bura əlavə elədikdən sonra duzumuzu, istiyotumuzu əlavə edirik. Və qapağını örtürük, yavaş yavaş pörtənsin. Ona qədər də biz təbii ki başqa işlər görəcəyik. Bunun üçün bizə lazım olanlar yumurta, bir də göğertimiz orada bizi gözləyir. ...15 tane yumurta kırdık kükü için. Buna 2 çimdik duz, bol çimdikten, biraz karabiber, çırpma teliyle geçen bunları karıştırırız. Qabımızı hazırlayaq kükü için. 3-4 kaşık kereyağı əlavə edirik. Bu bizdə həm səhər yeməyinə istifadə olunur, həm bilirsiniz ki soyuq qəlyan altı, isti qəlyan altı olarak istifadə olunur. Qəşəng burada bütün tabanı beləcə yağlayaq, isinsin. Buna qədər də yumurtamızı çırpmağa davam edirik. 2-3 dəqiqə çırpandan sonra yumurta istediğim dərəcəyə gəlib çıxacaq. Ondan sonra bütün göğertini əlavə edəcəm buna. Və göğertini əlavə eləmədən öncə göğertiyə biraz duz, istiyot vuracağım ki suyunu biraz bıraksın. Göğertimiz artık hazırdır. Bunu əlavə edirik bizim yumurtamıza. Sobamız artık hazırdı, 200-220 derecede. Su havuzumuz da hazırdı gördüğünüz kimi. Bunu yavaştan gönderirəm ben kükünü. İlk önce kabımızı, sonra da kükünü sobaya.
kapağını bağlayıram. Və soruşa bilərsiniz, mən bunu niyə edirəm? Yəni, inanın ki, mənə bu cür kükü tez-tez hazırlayıram mən və bu cür kükünü hazırlamaq daha ləzzətli olur mənim üçün. Ona görə heç əziyyət vermədən böyük ailə üçün bu cür hazırlasanız daha sizin üçün sərfəli olar. Bu arada bizim artıq demək olar ki, səbzi qovurmamız hazırdır. Bunu daha çox öldürməyəcəm. Mən niyə görə? Çünki bu hələ xəmirin içində də pişəcək deyə düyünə. Ona görə mən çox rənginin qara olmasını istəmirəm. Onsuz da içəridə qalana qədər rəngi qaralacaq. Onun üçün mən artıq bunun aşının hazırlamağına keçirəm. Bu cür bir qab götürdüm. Sizdə evdə belə bir qab yoxdursa əgər, siz bunu əvəz eləyə bilərsiniz. Qulpu plastik olmayan bir qab olsun və ya biz döküm təncərə deyirlər türklər. Bizdə çuğun qablar olur, onlara əvəz eləyə bilərsiniz və yaxud da belə bir istiyə dayanıqlı olan bir qaba düzə bilərsiniz lavaşlarımızı. Biz bu lavaşları öncədən özümüz də hazırlaya bilərik, dükkandan da hazır lavaş ala bilərsiniz və yaxud da ki, lavaşla əlləşmək istəmirsinizsə, özünüz bir xəmir üzərlə bilərsiniz, o xəmirin içində eləyə bilərsiniz. Amma mən lavaşdan xoşlayıram, ona görə lavaşdan hazırlayacağım bugün. Bir lavaş altına gedəcək, digər lavaşı ortadan kəsəcəm və digər lavaşları da döşəyəcəm tavanın dibinə. Amma təbii ki, ən önəmlisi burada ya xəmir, yaxud da lavaş eləyəcəksinizsə, onun incə olması. Bu şəkildə mən onları ortadan böldüm, qoydum bir qırara. Burada kərəyağım da var. Onu yağlamaq üçün belə bir fırça götürürəm. Bilirsiniz ki, ənənəvi şaxplovu biz bu cür hazırlayırıq. Səbzi plov inanın ki, şaxplovdan heç də geri qalmır ləzzət baxımından. Çünki oradakı bütün göyərtlər düyü ilə qarışaraq, bütün o ləzzətlər, təravətlər, göyərtin təravətləri bir-birinə qarışaraq inanılmaz bir dad əmələ gəlir. Bağlı bir yerdə düşünün, bütün bu dadlar bir-birinə qarışır. Ətin dadı bir başqa, düyünün dadı bir başqa, zəfəranın dadı bir başqa inanılmaz bir dad əmələ gəlir. Və bir gün bunu dadına baxın və özünüz də bunu bir gün eləyin və dadına baxın, inanın ki, dəhşət ləzzətli olur. Bilirəm, bəlkə çox olsa bu çox zəhmətli iş gəlir. Amma bilirəm ki, mətbəxə girməyən insan üçün bu qırağdan bu dəqiqə baxır, deyir ki, o qədər çətin bir işdir ki, amma inanın ki, mənə xaricdən gələn bir qonağın qabağına bunu qoysaz, inanılmaz dərəcədə təəccübləndirəcəksiniz onu. Gəldik, çıxdıq aşın son mərhələsinə. Bütün ərzaqları bunun içinə dolduracam və ən sonda sobaya göndərəcəm. Düyünü birinci döşəyirəm bunun dibinə. Yəni, çox düyümüz qaldısa, ürəyinizi sıxmayın. Azərbaycanlılar bilirsiniz ki, düyü sevən millətdir. Ona görə hər yerdə onu istifadə edə bilərsiniz. Bilirsiniz ki, daha öncə zəfəranla və kərəyağı ilə düyümüzü harmanladıq. Bu dəqiqə bizim burada qarışımımız da hazırdır. İnanılmaz ətirlər gəlir bundan. Artıq inanın ki, dadmamaq üçün özümü gücünə saxlayıram. Amma hələ ki, hazır deyil. Bunu gözəl-gözəl, suyu da dökülsə bir şey olmaz. Bura bol-bol doldurursunuz. Ətimizi bura doldurduq. Düyünə yenə də bağlayırıq bunu. Bilirsiniz ki, millət olaraq aşı çox sevirik. Ümumiyyətlə, türk millətlər aşı sevənlərdəndir. Azərbaycanlılar da onlardan geri qalmırlar. Bəlkə də dünyada ən çox çeşitli aş və plov olan millətlərdən biriyik. Thank you.
ağzına kadar ben bunu doldurdum ve bu dakika bunun bağlama işlemini hazırlayacağım. Gördüğünüz gibi en son lavaştan başlayacağım ve birinci lavaşa kadar bunu bağlayacağım. Bastırmaqdan qorxmayın. Yağladık. Qapağı qoyacağıq, kənarlarını siləcəyik və 220 dərəcə təxminən 1 saat, saat yarımlıq göndərəcəyik sobaya. Xəmirimiz artıq hazırdır. Bu şəkildə bunu unlayaraq bir oxlovla və yaxud da əlvizin altında bir şeylə bunu açırsınız. Xəmir nə çox qalın və nə çox incə olmalıdır. Düz bir şəkildə açırsınız bunu. Sıra gəldi umacımıza. Daha öncədən hazırladığımız umacı bütün xəmirə yavaş-yavaş yayırıq. Bölgə-bölgə yayırsınız. Bu kətəni uşaqlıqda mənim nənəm çox gözəl eləyərdi, çox gözəl hazırlayardı. Hər dəfə nənəm bunu hazırlayanda mənim durardım nənəyə yanında, gözləyərdim nə vaxt kətə hazır olacaq, mən də onun dadına baxacağım. İndi hazırlamasın rəhmətli. Belə əlvizlə hər tərəfinə yayırsınız bu şəkildə. Gözəlcə bunun umacını xəmirə yaydım, gördüyünüz bu şəkildə. İndi yavaşdan buradan qəddələməyə başlayıram xəmirimizi. Bu cür qorxmadan yavaş-yavaş xəmirimizi qəddləyin. Bəli, kətələrimiz hazırdır. İstəsəz buna çəngəllə bir şəkil də verə bilərsiniz, istəsəz düz belə bir bıçaqla kəsə də bilərsiniz. Bu tamamilə sizdən asılı olan bir şeydir. Bunu kəsmədən öncə mən üzərinə daha öncədən qırdığım kis yumurta sarısını vuracağım. Yumurta sarısını vurmağımın səbəbi ondan ibarətdir ki, bu gözəl bir rəng verir və çox ləzzətli görsənir. Bunları uşaq ikən biz bu qıraqları çox xoşlayardıq. Yenə də dediyim kimi, istədiyiniz şəkildə bunu kəsə bilərsiniz. Mən təxminən bir barmaq ölçüsündə kəsirəm bunları. Daha öncədən hazırladığım qab var. Bunun üzərinə artıq bişirmə kağızı hazırlamışdım. Bunları bu cür gözəl bir şəkildə düzürəm. Daha sonra yerləşdirəcəm bizim sobaya. Sobada 15-20 dəqiqə 200-220 dərəcədə hazırlanacaq. Qıraqları da təbii ki, atmırıq. Artıq kükü hazır olmalıdır. Mən onun yerinə
Bizim kətəni yerləşdirəcəm sobaya. Baxaq. Kökümüz hazırdır. Kətəni də göndəririk sobaya. Bəli, əziz dostlarımız, gəldik günün sonuna. Süfrəmiz hazır. Bugün menüdə olanları bir-bir sizə sadalayım. Sulu düşbərə, döyməç, kükü, səbzi pulu və şirin kətə. Hansından başlasam əslində bilmirəm. Amma mən yenə də ənənəvi olaraq sulu yeməkdən başlayayım. Əslində necə desəm bilmirəm. Amma bəli, zəhmət tələb edən bir yeməkdir. Amma həqiqətən də zəhmətə dəyər. Döyməcin bir dadına baxaq. İnandırım sizi ki, düşbərədən sonra döyməç tam olaraq yerinə düşdü. Düşbərəyə vurmadığım o sirkə sarımsağın həm dadını, həm turşuluğunu döyməç tam olaraq tamamladı. Sırada isti qəlyan altımız var, kükü. Onun da dadına baxaq. Kükü göğərtlərin ləzzəti yerində qatıq bir-birinə tam olaraq tutturdu. Sırada təbii ki, assolistimiz var, səbzi plov. Qabımızın bir kənarını səbzi plov alaq. İnanın ki, o qədər gözləyirdim ki, bunun dadına baxmağa. Səhərdən qalıb önümdə iyindən daya artıq dayana bilmirəm. Bu sözlə izah edilə bilən bir şey deyil. Siz də hazırlayın, dadın və görəcəksiniz ki, üst stulda səbzi plov hazırlamaq necə də ləzzətlidir. Son olaraq da kətənin dadına baxacağım. Sizi inandırım ki, bu ləzzət sizi uşaqlığınıza götürəcək. Tək sözdə, skaska ciga. Mənim adım Ramin Nuriyev. Əgər siz də bu reseptləri hazırlamaq istəsəz, incəlikləri aşağıdakı adresdən görə bilərsiniz. Yox, əgər başqa bir sualınız olsa, mənə Instagram səhifəmdən yaza bilərsiniz, mən bütün suallarınızı cavablandıracağım. Bugünlük məndən bu qədər. Həftə yenə də görüşənədək, sağlıq və hüzurunuz bol olsun. Xoşça qalın.